Salam aleykum. Axşamınız xeyirli, uğurlu olsun, gözəl izləyicilərim. Bugün mən sizinlə bir alış-veriş videosu paylaşıram. Bilirəm ki, xanımların çoxu sevirlər belə videoları. Qərar aldım ki, mən də sizinlə belə bir video paylaşım. Buradan başlayaq. Bu borç üçün olan kələm də almışam, balaca bir kələm, çünki evdə ancaq böyük oğlumla mən sevirəm borçu. Ona görə də balaca bir kələm aldım. Çuğundurdu, köktü, cəfəridir. Bu qırmızı soğandır, salatlarda çox sevirik. Ağ soğanı, kartofu balkona qoydum. Pomidor, xiyar, göyərtilər, salat üçün göyərti, pulov üçün göyərti və acı şirin biberlər. Bu cür videolarda xanımlar yazırlar ki, sizin evdə ən çox makaron yeyilir. Bəli. Bizim evdə ən çox makaron və vermişil yeyilir. Ümumiyyətlə, bizim evdə ən çox xəmir xörəkləri yeyilir. Bu makaronlardan hərəsindən 2 paket almışam. Adətən mən çox alıram, ancaq indi evdə var idi deyə hərəsindən 2 paket aldım. Bunlar siqara böyrək üçün olan xəmirlərdir. 2 paket almışam. Birini ətlə qıyma ilə edəcəm. Birini də göyərti və pendirlə edəcəm. Uşaqlarım çox sevirlər. Süfrə duzudur. Sosiska kalbasa. Uşaqlarım yenə çox sevirlər. Mən belə şeylər yemirəm. Şirin kəsmi, tvaroq, popkorn üçün olan qarğıdalı, lobya, mərci, bizim evdə xurma da çox sevilir, ona görə də 3 paçka aldım. Bunlar xəngəldir, yəni xəngəli özüm evdə hazırlayıram, ancaq hərdən belə hazırdalıb evə qoyuram. Çünki yenə qeyd etdiyim kimi mən təkəm, qızım, gəlinim yoxdur, bəzən elə olur ki, çatdıra bilmirəm, uşaqlarım xəngəl istəyir, ona görə istəyirəm ki, evdə hazır olsun, əlimin altında olsun. Belə hazırdalıb evə qoyuram. Yumurta, çay. Mən sevirəm fərqli çayları alıb qarışdırıb istifadə etməyi. Bəzən elə olur ki, gec olur, axşamlar, yəni bir də çay dəmləmirəm. Uşaqlar belə paket çayından istifadə edirlər. Bu da paket çaydır. Bunlar keçub, mayonez. Bilirəm, ziyanlıdırlar. Ancaq nə edə bilərik ki, uşaqlar sevirlər. Əminəm ki, bütün evlərdə istifadə olunur, yəni zərərli olsa da. Yaşlı insanlar belə şeyləri sevmirlər. Mən fikir verirəm, ancaq gənclər, uşaqlar bu cür şeyləri sevirlər. Tomat pastası. Qatılaşdırılmış süd, qatıq, bu ətdir, kənd toyuğudur, bunları hələ doğramamışam. Bunlar toyuğun filesi, farşı, mən belə şeylər heç yemirəm, uşaqlar mama sevirlər, onlar üçün
almalı oluram. İnanın ki, ətdən kotlet edirəm. Uşaqlar heç elə də sevmir. Toyuğun farşından etdiyim kotleti daha çox sevirlər. Ona görə də almalı oluram. Hanımlar, mən uzun illərdir ki, ancaq Ariel'dən istifadə edirəm. Yüyücü tozumu heç dəyişməmişəm. Deməli, bu ağlar üçün, rənglər üçün olan Ariel'dir. Bu ağlar üçün hərəsi 1 kilogram yarımdır. Mən əvvəllər əl üçün də ancaq Ariel alırdım. Bəzən elə paltar olur, əldə yumalı oluruq. Ariel'dən istifadə edirdim. Ancaq bu dəfə tayda aldım. Görün, məni razı salacaq. Ya yox. Düzdür, lap əvvəllər cavanlıqda istifadə etmişəm tayddan. Ancaq uzun illərdir ki, ancaq Ariel'dən istifadə edirəm. Bunlar, deməli, ağardıcılardır. Alafran. Bundan da uzun illərdir istifadə edirəm. Çox razıyam. Çox məmnunam. Qiyməti də çox münasibdir. Bu təmizlik bezidir. Çox yerlərdə istifadə edirəm. Bütün xanımlar kimi. Diş məcunları. Maye sabunlar. Xanımlar, mən bəzən elə olur ki, aylıq bazarlıq edirəm. Bəzən elə olur ki, elə ərzaqlar, elə təmizlik vasitələri olur ki, 2 aylıqda edirəm. Yəni, çox bir bazarlıq edəndə, yəni bir dəfəyə çox edəndə bazarlıq həm bərəkətli olduğunu düşünürəm, həm də istədiyim zaman əlimin altında olurlar. Demə, Ferris, Lindbeng. Xanımlar, mən yumuşaldıcılardan yumuş, vernel, bir də Lenordan istifadə edirəm. Ən çox yumuşu bəyənirəm, sonra verneli. Yumuş, vernel tapa bilməyəndə Lenor alıram. İndi 3-4 aydır ki, mən yumuş tapmıram. Ona görə də yumuş yoxkən elə üçünü də, üç qablaşdırmanı da vernel aldım. Hər dəfə alanda bir qablaşdırma yumuş, bir qablaşdırma vernel, bir qablaşdırma da Lenor alırdım. Fərqliliyi üçün. Ancaq bu dəfə üçünü də vernel aldım. Bu, deməli, mətbəx salfetidir, Avranındır. Bu da Avranındır. Hər zaman Avranın salfetlərini alıram. Bunlar Pingivin paketlərdir. Xanımlar, bu, deməli, yağ üçün olan qabdır. Mən qızartmalarda möcə yağını istifadə edirəm. Zeytin yağından isə ancaq salatlarda istifadə edirəm. Çoxdan da bu qabdan axtarırdım ki, zeytin yağını da həmin qaba töküm, tapa bilmirdim. Zeytin yağı da öz qabında biraz səliqəli görünmür. Gördüm, o qabdan tapa bilmirəm. Məcbur oldum, bu qabdan aldım. Amma sonra razı qaldım. Düşündüm ki, daha da yaxşı. Bir-birindən seçilənlər, yəni qarışdırmaram. Bilərəm ki, bu möcüzə yağıdır, bu zeytin yağıdır. Ümumiyyətlə, mən kərə yağında bişirilən yeməkləri sevirəm. Ancaq məcbur qızartmalarda bu cür yağlardan da istifadə etməli oluruq. Bunlar sirkələrdir. Üzüm, alma və ağ sirkə. Bildiyiniz kimi, üzüm və alma sirkəsi bütün marketlərdə var. Ancaq ağ sirkə, bəyaz sirkə biraz çətin tapılır. Xanımlar həmişə şikayət edirlər. Mən Məşraqda yaşayıram. Həmişə yanımızdakı marketdən, real marketdən alıram. Hər zaman olur. Təsadüfi hallarda olmur. Ona görə də mən də alan zaman 3-4 qablaşdırma alıram. Bu dəfə niyə birini aldım? Çünki evdə 2 qablaşdırma da varımdır. Təmizlik işlərində ən çox mən ağ sirkədən istifadə edirəm.
Yiyeceklerde ise üzüm veya alma sirkesini istifade ederim. Bunlar şirniyat için vaniller, kabartma tozlarıdır, pudingler. Bu zeferandır. Bu deməli düşmənin sildiyimiz paspasın başlığıdır. Bunu ayrıca satırlar. Mən ara-ara alıb dəyişirəm. Bu isə səbətdir. Bundan mənə 2 dənə də var. Birini də aldım. Xanımlar, bugünlük bu qədər. Yeni videolarda görüşərik. Allah amanında.